Salamlar, vaxtınız xeyir. ITV xəbərin saat 12 buraxılışını Ramiz İdrisoğlu'nun təqdimatında izləyirsiniz. Əvvəlcə anonslarımız. Müdafiə Nazirliyində xidməti müşavirə keçirildi. Bölmələrimizə qarşı mümkün təxribatlara dərhal adekvat cavab veriləcək. Azərbaycana qarşı ardıcıl təxribatlara yol verən RIA Novosti agentliyi ölkə ərazisində bloklandı. Xarici İşlər Nazirliyi məsələ ilə bağlı açıqlama yaydı. Ukrayna Silahlı Qüvvələri Severodonetsk şəhərinin 20%-ni azad etdi. Rusiya Prezidenti Avropanın uzaq görən olmayan siyasətinin enerji sektorunda böhran yaratdığını açıqladı. Kəlbəcərdə minaya düşən jurnalistlərimizin şəhid olmasından bir qutur. İndi isə daha ətraflı. Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun rəhbərliyi ilə Mərkəzi Komanda məntəqəsində xidməti müşavirə keçirilib. Müdafiə Naziri Prezident Silahlı Qüvvələrinin Ali Baş Komandanı Cənab İlham Əliyevin Azərbaycan ordusu qarşısında qoyduğu tapşırıqları çatdırıb. General Polkovnik Zakir Həsənov FTÖ-üş hazırlığının daim yüksək səviyyədə saxlanılması, bölmələrimizə qarşı mümkün təxribatlara dərhal adekvat cavab tədbirlərinin görülməsi ilə bağlı konkret tapşırıqlar verib. Müdafiə Naziri şəhid və qazilərimizin ailələrinin hər zaman olduğu kimi 26 iyun Silahlı Qüvvələr Günü ərəfəsində də diqqət mərkəzində saxlanılması ilə bağlı tapşırıq qoyub. Moskvada Azərbaycanın baş nazirinin müavini Şahin Mustafayev, Ermənistan baş nazirinin müavini Mihail Qriqoryan və Rusiya Federasiyasının baş nazirinin müavini Aleksey Averçukun birgə sədrliyi ilə üç tərəfli işçi qrupunun 10-cu iclası keçirilib. Bu barədə Rusiya hökumətinin saytında məlumat yer alıb. Görüş zamanı Azərbaycanın qərb rayonları ilə Naxçıvan Muxtar Respublikası arasında nəqliyyat əlaqəsini təmin edən avtomobil yolunun Ermənistan ərazisindən keçməsi üçün mümkün marşrutlar barədə fikir mübadiləsi aparılıb. Tərəflər Azərbaycan, Ermənistan və Rusiya Federasiyası liderləri arasında regionda nəqliyyat əlaqələrinin açılmasına dair razılaşmaların həyata keçirilməsi üzərində işi davam etdirəcəklər. İki gün öncə ADA Universitetində Milli Məclis, Türkiyə Böyük Millət Məclisi və Beynəlxalq Balkan Universitetinin birgə təşkilatçılığı ilə 7-ci Beynəlxalq Sosial Elmlər Kongresi öz fəaliyyətinə başlayıb. Kongresin yekun tədbiri bugün Mədəniyyət Paytaxtı Şuşa şəhərində keçirilir. Hazırda əməkdaşımız Şöhrət Eyvazov Şuşadadır. Saralım Şöhrət müəllim, buyurun, tədbir barədə ətraflı məlumatı sizdən eşidək. Salam Ramiz, salam hörmətli tamaşaçılar. Mən sizləri 7-ci Beynəlxalq Sosial Elmlər Kongresinin Şuşa panelindən salamlayıram. Bir neçə dəqiqə bundan əvvəl burada kongresin son tədbiri başladı və tədbirin girişində ərazi bütövlüyümüz uğrunda şəhid olan soydaşlarımızın xatirəsi yad edildi, qazilərimizə şəfa arzulandı. Bugünkü demək tədbirdə professor doktorlar İhsan Fazıloğlu, Ömər Türkər və doktor Zəhra Bilginin təqdimatları yer alır və hal-hazırda gördüyünüz kimi demək Türkiyədən gəlmiş alim Zəhra Bilgin təqdimatla çıxış eləyir. Bunu bildirmək istəyirəm ki, demək ki, bu tədbirdə Türk dünyasının aparıcı universitetlərinin rektorları, elm və təhsil sahəsi üzrə rəsimlər, nüfuzlu alimlər iştirak edirlər və ümumiyyətlə Şuşa panelində və ümumiyyətlə bütün bu kongresdə əsas müzakirə obyektləri torpaqlarımızın azad edilməsi ilə regionda yaranmış yeni reallıqlar və çağırışlar, demək ki, geosiyasi vəziyyət və sülh quruculuğu kimi mövzulardır. Eyni zamanda Türk dünyasının ortaq mədəniyyət tarixinə aid mövzular da müzakirə olunur. Buradakı bundan əvvəlki kongreslər demək Türkiyədə, Qüdsdə, Özbəkistanda, Makedoniyada, Rumuniyada və İspaniyada keçirilmişdi və hal-hazırda isə gördüyünüz kimi demək Qarabağda davam etdirilir. Tədbirin keçirdiyi ərazi də təsadüfi yer seçilməyib. Şuşa Real Məktəbin qarşısında demək qurulmuş bu çadırda baş tutur tədbir. Bildirmək istəyirəm ki, ümumiyyətlə kongresdə 20 fərqli ölkənin nüfuzlu alimləri iştirak edirlər və mindən çox akademik məruzat təqdim edilib. Ətraflı süjet hazırlayacağıq, bizimlə qalın. Təşəkkür edirik, Şöhrət. Rusiya bəzi media qurumlarında Azərbaycana qarşı və ümumiyyətlə müttəfiqlik adına yaraşmayan təxribatlar adi hal almağa başlayıb. Həm də dövlətin tabeliyində olan və Rusiyanın dövlət maraqlarını təmsil etməli olan media orqanlarında bəs nə baş verir? Anar Abbasovun reportajını izləyək.
Rusiya dövlətinə məxsus agentliyidə yenidən Azərbaycana qarşı təxribat. Bu təxribatla Rusiya mediası bir daha Azərbaycanla imzalanmış müttəfiqlik və qarşılıqlı fəaliyyəti haqqında bəyannaməyə zidd olaraq fəaliyyətini davam etdirdiyini sərgiləyir. Bir neçə gün bundan öncə Azərbaycanın erməni vətəndaşını mövcud olmayan Dağlıq Qarabağ Respublikasının deputatı kimi təqdim edən Ria Novosti bu dəfə daha da irəli gedərək Artak Biqlaryanı mifik Dağlıq Qarabağ Respublikasının naziri kimi təqdim edib. Müsahibədə həmçinin tarixin arxivinə göndərilmiş Dağlıq Qarabağ məsələsinin həll yolları barədə danışılıb. Ria Novostinin dövlətin tabeliyində olduğunu nəzərə alsaq, Azərbaycan cəmiyyətinin bu məsələdə həssaslığı başa düşüləndir. Mövzu ilə bağlı Rusiya səfirliyi ilə əlaqə saxlamağa çalışsaq da cəhdlərimiz nəticəsiz qaldı. Lakin oxşar problemlə bağlı ötən dəfə etdiyimiz müraciət zamanı verilən cavab belə olub. Bilirsiniz, istənilən halda Rusiya təbii ki, Qarabağı Azərbaycanın bir hissəsi kimi qəbul edir. Rəsmi şəkildə mövqeyimiz belədir. Bu məsələdə heç bir dəyişiklik yoxdur. Narahatlıq doğuran məqam odur ki, Rusiyanın rəsmi dövlət mövqeyini əks etdirməməsinə rəğmən, bu cür təxribatlar Rusiya dövlətinə məxsus media orqanlarında davamlı hal almaqdadır. Bu isə iki ölkə arasında olan tərəfdaşlıq münasibətləri ilə daban-dabana ziddiyyət təşkil edir. Anar Abbasov, İTV Xəbər. Yeri gəlmişkən, Rusiyanın Ria Novosti agentliyi Azərbaycanda bloklanıb. İyunun 3-də axşam saatlarından Azərbaycan ərazisində agentliyin saytına giriş məhdudlaşdırılıb. Qeyd edək ki, Rusiyanın Ria Novosti dövlət agentliyi ötən gün Qarabağdakı separatçılardan biri Artak Biqlaryanın müsahibəsini yayıb. Agentlik növbəti dəfə Azərbaycanın ərazi bütövlüyünü və suverenliyini şübhə altına alaraq Qarabağda Rusiya sülhməramlılarının müvəqqəti nəzarət altında olan ərazini Dağlıq Qarabağ Respublikası. Artak Biqlaryanı isə dövlət naziri kimi təqdim edib. Ria Novostinin bu addımı Azərbaycanda kəskin itirazla qarşılanıb. Bəzi media qurumları bu addıma adekvat cavab verilməsinə Ria Novosti eləcə də Sputnik agentliyinin Azərbaycanda bloklanmasına çağırış edib. Azərbaycan Xarici İşlər Nazirliyi isə Ria Novostinin bu hərəkətini pisləyən açıqlama yayıb. Rusiyanın Dövlət Məlumat Agentliyinin Azərbaycanın ərazi bütövlüyünə qarşı çıxış edən, böhtən xarakterli və separatçı meyilləri təşviq edən məlumatları yayması Azərbaycanla Rusiya arasında mövcud olan dostluq münasibətlərinin ruhuna uyğun gəlmir və beləliklə də ciddi təəssüf doğurur. Dövlət Agentliyinin bu addımı Azərbaycan və Rusiya arasında dostluq təhlükəsizliyi və strateji tərəfdaşlıq haqqında 1997-ci il tarixli saziş və müttəfiqlik qarşılıqlı fəaliyyəti haqqında 2022-ci il tarixli bəyannamənin BMT nizamnaməsinin prinsiplərinə və bir-birinin suverenliyi və ərazi bütövlüyünə qarşı yönəlmiş istənilən fəaliyyətdən çəkinmək, habelə separatçılıq təhdidlərinə qarşı mübarizə müddəaları ilə ziddiyyət təşkil edir. Ria Novosti agentliyi tərəfindən bu təxribatçı açıqlamaların tirajlanması, həmçinin Rusiya Federasiyasının post münaqişə mərhələsində bölgədə sülh yaratmaq səylərinə kölgə salır deyə Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat Xidmət İdarəsinin rəisi Leyla Abdullayevanın açıqlamasında vurğulanır. Rusiya-Ukrayna müharibəsinin gedişində Luqansk Regional Dövlət Administrasiyası Severodonetsk şəhər ərazisinin 20%-ni azad edildiyini açıqlayıb. Bu arada Rusiya Prezidenti Vladimir Putin qlobal ərzaq və enerji böhranında qərbi günahlandırıb. Avropa İttifaqı isə Rusiyaya qarşı 6-cı sanksiyalar paketini təsdiqləyib. Ukrayna Silahlı Qüvvələri Severodonetsk şəhər ərazisinin 20%-ni azad edib. Bu barədə Luqansk Regional Dövlət Administrasiyasının rəhbəri Sergey Qaydai Milli Telemarafonun efirində bildirib. Rusiya hərbçiləri bütün səylərini Luqansk və Donetsk vilayətlərinin ələ keçirilməsinə yönəltməkdə davam edir. Lisiçansk, Solidar və Baxmut istiqamətində Rusiya hərbçilərinin irəliləmək cəhdinin qarşısı alınıb və qarşı tərəf əvvəlki mövqelərinə doğru geri çəkilib. Bildirilir ki, müharibə başlayandan Ukrayna Silahlı Qüvvələri Rusiyanın 30.950 hərbiçisini və minlərlə texnikanı məhv edib. Ukrayna Prezidenti Volodymyr Zelenski isə Kiyev hospitalında yaralı hərbiçilərə baş çəkib. Öz növbəsində Rusiya Prezidenti Vladimir Putin, Rusiya bir telekanalına müsahibəsində qlobal ərzaq və enerji böhranında qərbi günahlandırıb. Bu ilk addım idi. Ərzaq bazarında əlverişsiz vəziyyətin yaranması istiqamətində çox ciddi addım idi. Çünki ilk növbədə ərzaq məhsulları bahalaşdı. Bu birinci məsələ. İkinci səbəb isə Avropa ölkələrinin, ilk növbədə Avropa Komissiyasının enerji sahəsində uzaq görən olmayan siyasət.
Yeri gelmişken Avropa İttifaqı Rusiyaya karşı 6-cı sanksiyalar paketini təsdiqləyib. Sanksiyalar Avropa İttifaqı ölkələrinin 6 ay ərzində Rusiyadan neft idxalından, 8 ay ərzində isə neft məhsullarının idxalından imtina etməsini nəzərdə tutur. Dünyanın 29 ölkəsində 900-dən çox insanın meymun çiçəyi virusundan yoluxma halı aşkarlanıb. Bu barədə Amerika Birləşmiş Ştatlarının Xəstəliklərə Nəzarət və Profilaktika Mərkəzinin saytında dərc olunan xəbərdə deyilir. Qeyd olunur ki, Birləşmiş Ştatlarda daha 24 nəfərdə meymun çiçəyinə yoluxma qeydə alınıb. İnfeksiyaların sayına görə lider 225 nəfərin xəstələndiyi Böyük Britaniyadır. Siyahıda ikinci yerdə olan İspaniya isə meymun çiçəyinə 30 yeni yoluxma halı qeydə alınıb. Bununla da təsdiqlənmiş xəstəlik halları 186-ya çatıb. İlk üçlüyü 143 xəstə ilə Portuqaliya tamamlayır. Amerika Birləşmiş Ştatları, Kanada, Almanya, Fransa və Niderlandı qabaqlayaraq 24 yoluxma ilə 8-ci yerdədir. İlk onluqda İtaliya və Belçikada var. Kənd təsərrüfatı məhsullarını bir ünvandan əldə etməyi istəyən Bakı sakinləri üçün kənddən şəhərə yarmarkası keçirilir. Bu barədə ətraflı məlumatı bizə əməkdaşımız Hürü Əliyeva çatdıracaq. Hürü, salam. Yarmarka paytaxtın hansı ünvanlarında keçirilir və hazırda olduğun yerdə alış-verişə gələnlər varmı? Salam Ramiz, bəli, kənddən şəhərə yarmarkası yenidən Bakıda və Abşeronda təşkil olunub. Hər kəs istədiyi məhsulu gəlib bu yarmarkalardan əldə edə bilərlər. Yarmarka səhər saat 9-dan axşam saat 9-a qədər fəaliyyət göstərir. Bu yarmarkaların təşkil olunmasında əsas məqsəd fermerlərin məhsulları üçün daha münasib satış kanalını yaradılması, həmçinin şəhər sakinlərini daha mövsümlü təmiz və təbii qida məhsulları ilə təmin etməkdir. Hazırda bu yarmarkalarda 45 regiondan 100-ə yaxın fermer iştirak edir və 80 çeşiddə məhsul alıcıların ixtiyarındadır və bu yarmarkalar əsasən 3 ünvanda təşkil olunub. Mənim olduğum ünvan hazırda Nərmanov rayonu Gənclik metro stansiyasının yaxınlığında yerləşən ünvandır. Digər ünvanlar isə Binəqədi rayonu Süleyman Sani Axundov küçəsi 5 və Xırdalan şəhəri Heydər Əliyev prospekti 41 ünvanında təşkil edilib. Həmçinin bu yarmarkalarda Qida Təhlükəsizliyi Agentliyinin səyyar laboratoriyalarda fəaliyyət göstərir. Əgər kimsə aldığı məhsulun keyfiyyətinə şübhə ilə yanaşarsa, o zaman bu laboratoriyaya yaxınlaşaraq aldığı məhsulun doğrudan da keyfiyyətli olub-olmamasını öyrənə bilərlər. Fermerlər üçün isə bu yarmarkalarda hər şey tam təmənnasız təşkil olunub, piştaxtalar, önlük, tərəzilər. Və bizim bununla bağlı geniş bir sujetimiz də olacaq. Bunu tamaşaçılar xəbərlərin növbəti buraxılışlarında bizdən öyrənə bilərlər. Odur ki, bizdən ayrılmayın. Məndən hələlik bu qədər, Ramiz. Gözləyəcəyik, təşəkkürlər. İşğaldan azad edilmiş Kəlbəcər rayonunda xidməti vəzifələrini yerinə yetirərkən minaya düşərək həlak olmuş Azərbaycan televiziyasının operatoru Siraj Abışov və Azərtacın əməkdaşı Məhərrəm İbrahimovun anım günüdür. Xatırladaq ki, xidməti vəzifələrinin icrası ilə əlaqədar işğaldan azad edilmiş Kəlbəcərə izam olunmuş bir qrup jurnalist aparan KAMAZ markalı sərnişin avtomobili ötən il iyunun 4-də minaya düşüb. Nəticədə 3 nəfər Azərbaycan televiziyasının operatoru Siraj Abışov, Azərtac İnformasiya Agentliyinin müxbiri Məhərrəm İbrahimov, Kəlbəcər rayon icra hakimiyyətinin susuzluq kənd inzibati ərazi dairəsi üzrə nümayəndəsinin müavini Arif Əliyev şəhid olub, daha 4 nəfər isə müxtəlif dərəcəli xəsarətlərlə xəstəxanaya yerləşdiriliblər. Və salam, mənim sizə bu saata çatdıracaqlarım bu qədər. Saat 15 buraxılışında yenidən görüşəcək. Efirimiz isə idman yenilikləri davam etdirir. Həmkarım Fəridə xanım artıq studiyadadır. Bir dər vaxtınız xeyirli olsun Fəridə. Buyurun, artıq söz sizdədir. Hər vaxtınız xeyir olsun, Ramiz. Təşəkkür edirəm. Uğurlar.